İslam'da qadağansı o zaman televizyonda koştudur, nə bilim, yox, lüt şeyler göstermiyor, hamı da baxır evde. Pasua məsələlərində kişiler xiyabanda çox sinədən üstə, yəni kəmərdən üstə soyunurlar. Məsciddə də soyunurlar. Şəbistandan da xanımlar baxır. Və Şəbistandan xanımlar baxır. Xiyabanda bunlar soyunurlar, sinə vırırlar, şahsiyə gedirlər, yoxsa zəncir vırırlar. Burada da xanımlar yine şahid olur. Bunun İslam qanununda, şiə qanununda heç müşkülü yoxdur. Deməli, yəni bu hesabdan oradakı gənclərin heç bir günahı yoxdur məmuriyyət tərəfindən. Orada bir günahları var. Azərbaycanlılar stadionda Azərbaycanın Qaradağın sasın Tehranlıların evlərinə aparırlar. Yəni onu seçənlər düz yer seçiblər. Təbrizdə olsaydı bəlkə Tehrandan az adam gələrdi. Amma Tehranda olanlar hər neçə nəfər, belə 10 min nəfər də gəlmiş olsaydı, 50 min nəfərdə nə qədər olardı? Əlbəttə mən onu deyim, oraya gələn əksəriyyət Tehran türkləri, Kərəş, Tehran, yəni bunlar Təbrizdən gələn daşıyacaqlar evlərini. Ayrı yerlərdən gələn, amma əsasən onlardır. Hər yerdə bunlar daşıyacaqlar. Niyə türk bunlar, türklər, niyə Təbrizlər, Azərbaycanlılar, niyə lüt oldular, niyə soyundular üst, kəmərdən üstə, niyə paltarlarını çıxardılar, heç olmasa bir dənəsin. Niyə Vərziqanı gətdilər oraya, niyə zəlzələni gətdilər, niyə polisə dedilər səhyonist, niyə İran hökumətinə dedilər səhyonist hökumət, niyə bunları dedilər, bunları daşımalıdır evlərinə. Bunları evlərində mübahisə eləməlidirlər. Ona görə də Azərbaycanın məzlumiyyəti orada gərək getməyidi polisin. İran hakimiyyətinin baxışından bu məzlumiyyət gərək evlərə getməsin. İnsanlar gərək bilməsinlər Azərbaycanda nə geçir. Azərbaycanlılar bir-birlərinə görə nə cür fikirləşirlər. Və Azərbaycanlılar da özləri bir-birlərindən xəbərdar olmasınlar deyə bu baskın orada polis basır ya əmniyyət qüvvələri gəlirlər. Bəli. Mümkün olsa o zaman buyurun biz başqa bir video yenə sizə təqdim edək. Mən istədim getməmişdən əvvəl mən o məqaləni oxudum. Bəli. O məqalədə Günaz TV-nə hər həddə ittihamlayıblar ki, bu pullar Günaz TV pul yığıbdı Zəlzəliyə, Qaradağa və verməyibdi. Mən sizdən istərdim soruşam. Günaz TV-nin hesabları nə idi? Günaz TV şəxsi hesab açmışdı, pul yığırdı, yoxsa nə edir? Yox, ümumiyyətlə əvvələ onu deyim ki, Günaz TV pul yığmayıb. Yəni, heç hesab açmamışsınız. Zəlzələ ilə bağlı, zəlzələ məsələsi, Günaz TV qətiyyən, hamı da bilir ki, bu televizyonda heç reklam televizyonudur, birinci. Doğrudur. Sadəcə, çün millətimizin mənafiyi üçün, biz bildik ki, dövlət yardım etmir. Ona görə biz iki dənə hesab nümrəsi burada qoyduq. Onun biri doktor Şapur bəy Ənsari, siz tanıyırsınız. Bəli, tanıyır. Bəli, o da sizi tanıyır. Yəni, o bir şəxs idi ki, onun heç pula paraya ehtiyacı yoxdur. Milyonlar var özünün, Allah canını sağ eləsin, özü qazanıb, özü bir həkimdir, cərrahdır və heç bir yəni ehtiyacı yoxdur və mən heç şübhəm yoxdur ki, ora gələn pulların bəlkə də üstünə nə qədər qoyub göndərib. Amma bildiyimə də görə o elə də rəqbətlə də qarşılamayıb, təəssüflə. Təəssüflə, yəni o cür şey gələk məsələn. İttihamlanmasın deyə bəlkə. Bilmirəm, hər halda bu ikincisi Avropadan idi. Avropadakı soydaşlarımız, yəni onlar xahiş elədilər. Onları da reklam elədi, qoydu ora. Yəni pul yığılıbsa o hesablardadır. Və Türk beləlişdir, Günaz TV-yə heç əlaqəsi yoxdur. Heç bir əlaqəsi yoxdur. Amma baxın, burada yazıbdır, həman bu şey yazıda, Cam News-da yazıblar ki, 1 milyon dolar Zəlzələ adına Günaz TV pul yığıb. Göstərmək olarmı? Əlbəttə, yəni bu bilmirəm, indi Cam News-da olan bir, ola bilsin ki, burada sizin şəkilinizlə bərabər bir... Bəli, bir dənə burada, o traktorla bağlı mənim verilişim olduğu üçün, bəli, burada biraz yaxına gəldi. Bu, İranın radio-televizyonun rəsmi saytıdır. Ona görə, futbol məsələsini adətən Sayın Obalı bəy çox siyasi məsələlər danışır. Futbola mən baxıram. Bunlar da narahat edəyən bu futboldur. Yəni, soyunmağa dəvət məsələsi daha çox. Doğrudur. Ondan sonra, yəni bir qədər o yalan böhtan mənim haqqımda yazıb. Güya mən, hələ bu silsilə yazılardır. Yazırlar ki, biz təhqir edirik dininiz adı. Bunlar indi bir nöqtəyə əl qoyublar ki, Günaz TV İslam dinini təhqir edir. Məhəmməd Peyğəmbəri təhqir edir. Bunlar istəyirlər ki, o yolla millətə nüfuz edib Günaz TV-yə zərbə vuralar. Amma əslində qətiyyən, onlar bir dənə video gətirsinlər, bir dənə söhbət gətirsinlər ki, orada Məhəmməd Peyğəmbər, orada İslam dini filan təhqir olur. Biz xurafatı, bəli, xurafatın təhqirdə yox, əleyhinəyik. Doğrudur. Yəni, bu dünyanın hər yerində də belədir. Biz deyirik, milləti aldatmayın. Biz deyirik, məsələn, biz nə deyirik Günaz TV olaraq? Biz deyirik, tutalım, sən ki, bizi bəyənmirsən, bizi kafir hesab eləyirsən.
Amma özü ki sənin məmurları deyirəm. Öz məmurların ki Allah adamıdır, din adamıdır. Biz deyirik ki, aparıb şəhrizəkdə kişili qadını təcavüz eləmiyor millətə. Biz deyirik ki, biz devireceğiz bunu. Xumeyni, Ayatullah müntəziri, naibi imam olanda, o vaxt Xumeyni seçəndə, ki bunların ixtilafını əsasən o, bunu müntəzir özü yazıb. Doğrudur. Yazıb ki, mən o eydamların qarşısını almaq üçün Xumeyniyə müraciət elədim. Dedim ki, bu günahdır, bu işi eləmə. Gördüm, döndərə bilmirəm. Sonra gəldim təkrar, müraciət elədim. Dedim, burada qadınlar var. Özdə bakirəli qadınlar. İslamdan ayələr gətirdim. Sübut elədim ki, göstərdim ki, Xumeyniyə bu ayələrə əsasən, Quran qanunlarına əsasən bakirəli qızı eydam eləmək olmaz. Xumeyni dedi, eybi yoxdur. Verin pastarlar təcavüz eləsin, sonra öldürün. Biz deyirik, bu nə lehinik? Hər din budursa, İslam budursa, İslam bu fitvanı verirsə, İslamda belə bir fitva yoxdur. Sən apar, bakirəli qızı sən təcavüz elə, sonra öldür. Burada harada belə? Nimunəsi apardılar həmən bu babazadəni. Orada öldürdülər, təcavüz elədilər, sərdarların uşaqları. Təbrizdə, keçən il. Bir il yarımdır. Təcavüz elədilər, qəbrəstanlıqda güllələdilər və elə bir duruma, elə bir vəziyyətə saldılar. Yəni, bunlar budur. Biz deyirik, biz bunun əleyhinəyik. Doğrudur. Yoxsa Günas TV nə pul yığır, nə para yığır zəlzələ ilə bağlı. Heç bir Günas TV-nin zəlzələ ilə heç bir əlaqəsi, yəni pul, para məsələ, heç bir əlaqəsi yox. Bunlar hücumlardır. Doğru. Başa düşürsünüz, bunlar televiziyona hücum eləyir. Doğru. Məsələn, bir zamanda Sayın Obalı bəyin haqqında nələr yazmadılar, nələr demədilər. Və yaxud bu davam eləyir. Siz büyünlər varsınız, gəlibsiniz, başlayacaqlar sizə də. Amma bunlar buna əngəl ola bilməyəcəklər. Bunlar bunun qarşısını ala bilməyəcəklər. Təbii, təbii. İnsaf Əli bəy, sanıram Əhməd bəy bizim söhbətə qoşulmaq istəyir. O cür ki, mən onu eşidək. Buyurun Sayın Obalı bəy, eşidirik sizi. Təşəkkürlər Cavad bəy, mən əlbəttə qulaq asırdım. Mümkün olsa Əfir otaqda siz səs verin, İnsaf Əli bəy də eşitsin. Cavad bəy, təşəkkürlər, inşallah səsim yaxşı gəlsin. Bəli, səsiniz gəlin, buyurun. Bu iddiamlar haqqında diqqət eləsəz bu son zamanlar bir virtual hücumlar olubdur. Devam olub demir, devam edir. Çoxalıbdır biraz. Onun da haqqında sabahları bir Qaradağdakı zəlzələrin haqqında yeni videolar var, yayacaq. O video bunların özlərinin cavabıdır. Sadəcə bu son zamanlarda 5 qrup tərəf, 5 tərəfdən biraz hücum var Günas TV-yə. Bu da əslində çox sevindirici bir hücumdur. Çünki hücum olanda düşmən tərəfindən bil ki, işi yaxşı görürsən. Əgər sakit qalsalar, heç sayə saymasalar, o zaman deməli bizim işimizdə bir eyib var. Məsələn, Cami-Cəmin saytı bir tərəfdən hücum edir. Nurizadə o televizyonda Fuzəndənin bərnaməsində bir hücum elədi. Adımızı da səhdi. Diqqət eləsəz. Hizbi Demokratın saytı dünənləri ayrı bir xəbər yazıbdı. Bizə hücum eləyibdi. Bunun bir tərəfidir. Bu Ənsar-ı Hizbullah Təbriz ki, Təbrizdə adı Təbrizdə amma rejimin məmurları, onların ki daimi hücumundayıq. Bir də o İranın yaratdığı Baybək sitəsi var. O da ki da həmişə Günas TV-yə bir mənfi bir şey yazmasa biləxəri onun da çörəyi oradan çıxmalıdır. O da eləyə bilməz ki dolana. Hər halda onu yazmalıdır. O ki bu hücumların hamısı Günas TV-nin Qaradağ zəlzələsindən sonra çoxalıb. Bəllidir. Və bunun səbəbi də bəllidir. Millətimiz də bilir ki əsas səbəb budur ki bunların propagandasını biz sənədlə, o kətlərdən çəkilib göndərilən videolarla sabit edir ki, yalandır. Sabahları bunun daha çoxunu. 2 saatlik təqribən video yayacaq sabahları, yəni cümə axşamı. Qaradağ zəlzələsində. O zaman görsünlər ki, özü Aşuradan sonra çəkilən videolardır. Son zamanlar. O zaman bunlar daha da narahat olacaqlar. Biz dəfələrdən demişik ki, İslamı məhv eləyən, Peyğəmbərə hücum eləyən, Peyğəmbərin abrını tökən bu mollalar özləridir. Məsələ, Məhəmməd Xatəmi özü deyir, Seyidəm, özü də gəlir türklərə çox deyir, Həzrət Əlinin dilindən, Peyğəmbərin dilindən. Siz görürsünüz o videonu. Mən onu sabah yayacaq yenə də. Bir adam ki, türkə çox demək üçün Məhəmməd Peyğəmbəri